hamilə qalmaq istəyən gənc xanımların ən çox maraqlandıran varikozun lazer üsulu müalicəsindən nə qədər sonra hamilə qalmaq olar? Varikozun lazer əməliyyatı zamanı hər hansı kəsik, tikiş, narkoz olmur və damar çıxarılmır. Damar lazer enerjisi hesabına yandırılır. Həmin yandırılmış damarın sorulması üçün 6 ay 1 il vaxt lazımdır. Və hamilə qadınlar da lazer əməliyyatından sonra 6 ay sonra, 5-6 ay sonra rahatlıqla hamilə qalmaq mümkündür. Belə ki, damarın sorulması 1 ilə qədər müddət davam edir. Hamilə qadın əgər 5-6 aydan sonra hamilə qalırsa və dölün həcminin artması hamilənin 6-cı ayından sonra baş verirsə, yəni ümumilikdə burada 1 il vaxt bəs edir ki, damar tamamilə sorulsun və bu xəstəlik də bir dəfəlik qurtarılsın.